İran Xarici İşlər Nazirliyinin sözçüsü İsmail Bəqainin sözlərinə görə Ərakçinin İrəvana səfəri erməni həmkarının dəvəti əsasında baş tutur. Səfər çərçivəsində Ərakçinin Ermənistanın baş naziri və digər rəsmi şəxslərlə görüşü nəzərdə tutulub. Görüşlərdə iki tərəfli əlaqələr və Cənubi Qafqaz regionunda baş verən proseslərin müzakirə ediləcəyi gözlənilir. Amma siyasi şərhçilər müzakirələrin region məsələləri ilə kifayətlənməyəcəyini düşünür. Belə ki, İran Ermənistanla əməkdaşlığı genişləndirməklə İrəvan vasitəsilə Cənubi Qafqazda öz təsir imkanlarını saxlamaqda maraqlıdır. Qəribədir ki, Tehran digər tərəfdən İrəvanın istər ABŞ, istərsə də Avropa İttifaqı ilə əməkdaşlıq məsələlərinə göz yumur. Azərbaycan və Ermənistan arasında artıq sülh sazişinin bəndləri razılaşdırılıbdır. Böyük ehtimalla İran Xarici İşlər Naziri Abbas Əraqçı bu məsələlərlə bağlı Ermənistandan məlumat almaq və birbaşa, yəni Ermənistandakı həmkarınla təmaslardan məlumat əldə etmək və bu proseslərdə də İranın bir aparıcı rola da çıxış etmə imkanlarını təmin etməyə çalışa bilər. Paralel digər məsələlər Zəngəzur dəhlizi ilə bağlı İran-Ermənistanın mövqeyi, Türkiyə-Ermənistan sərhədinin açılma imkanları və digər məsələlər də gündəmdə ola bilər. İran Xarici İşlər Nazirinin Ermənistana səfəri eyni zamanda ABŞ-nin müəyyən şərtlər daxilində İrana qarşı hərbi əməliyyatlara başlamaq ehtimalları fonunda reallaşır. ABŞ prezidentinin xüsusi nümayəndəsi Steven Witkoffun da dediyi kimi, Vaşinqtona hər şeyi hərbi yolla həll etmək lazım deyil. Lakin bu o demək deyil ki, Birləşmiş Ştatlar hərbi əməliyyatlara əl atmayacaq. Görünür, bu cür açıqlamalardan sonra Tehran vəziyyətdən çıxış yolları axtarışındadır. İrana qarşı sanksiyalar artırıla bilər, çünki Donald Trump İrandan cavab gözləyir, məktubuna cavab gözləyir və İran da görünür ki, bu vaxtı uzatmağa çalışır və bu vaxt müddətində İran özü üçün müəyyən alternativ yollar və vəziyyətdən çıxış yolları axtarır. Bu siyasi dəstək və diplomatik mövqe gücləndirməsi kontekstində, yəni Ermənistan beynəlxalq arenada İranın mövqelərini dəstəkləyən təşəbbüslərlə çıxış edibdir. Analitiklərin fikrincə Ermənistanın iqtisadiyyatı nə qədər zəif olsa da, sanksiyalardan sıxılan İran üçün İrəvan artıq strateji əhəmiyyət daşıyır. Bu baxımdan İrəvanda keçiriləcək rəsmi görüşlər də İranın regiondakı təcridinin azaldılması istiqamətində, regional güc balansına təsir etmək kontekstində və sanksiyalara təsir etmək üçün alternativlərin tapılması baxımından həlledici rol oynaya bilər.